Sizcə bir adamın nüfuzunu, xüsusilə prezidentin nüfuzunu müəyyənləşdirməyin yolu nədir, dostlar? Lütfən, necə bilirsiniz, kim necə başa düşür, kim necə dərk eləyir, burada yazsın. Siz prezidentin nüfuzunun müəyyənləşdirmə yolunu, metodunu necə bilirsiniz? Hansı yolundan, hansı metodundan müasir dünyada müəyyənləşdirmək olar ki, bu adamın nüfuzu var, yoxsa? Misal üçün, bizim kanalın xalq arasında, Azər Film ailəsinin, Azər Film kanalının xalq arasında nüfuzunun göstəricisi nədir sizcə? Bu da Kəmalə Süleymanova yazır ki, ədalətli idarə etmə. Mən başqa sual gördüm, mən sualımı başa düşmədim Kəmalə xanım. Deyirəm ki, bir prezidentin nüfuzunu bugün müasir dünyada necə müəyyənləşdirirlər? Sən nəyə əsaslan deyə bilərsən ki, filankəs bu günləri xalq tərəfində dəstəklənir? Necə?